Hoş gördük əziz tamaşaçılar. Ters bucaq yenidən sizinlədir. Yəqin ki, hər biriniz Ərəb baharı haqqında yetərincə bilgi alırsınız. Elə bu yaxınlarda Hong Kong'da baş verən və hələ də davam edən etirazlar haqqında da bilgi sahibisiniz. Ukrayna olayları da istisna deyil. Hər kəs üçün əl çatan olan qərb mediası bu və bənzəri olayları həvəslə, gembol və çox zaman da canlı rejimdə tamaşaçılara, oxuculara, dinləyicilərə təqdim edir. Elə medianın işi də budur. Fərq qoymadan bütün ictimai maraq kəsb edən olaylar haqqında ən doğru və ən çevik xəbərləri çatdırmaq. Çox zaman da tamaşaçılar yayılan görüntülərə baxaraq belə qənaətə gəlir ki, dünyanın qeyd olunan məkanlarında hər şey bərbaddır. Amma bu məkanlardan xəbər yayan media qurumlarının mənsub olduğu ölkələrdə isə hər şey əladır. Əslində belədirmi? Əsla yox. Bəli, qərb mediası tərəfsiz və etik xəbərçilik məsələsində mənsub olduğu ölkələrin siyasi rejimləri kimi ikili standartlardan çıxış edir. Bunu təsadüfi demirik. Almanya İctimai Radiosunun yanaşması da eyni idi. Burada əsas İctimai TV-nin yayımladığı Ukrayna xəbərləri ötən ilin noyabrı, ardınca yanvar və fevral ayları üçün təhlil edildi. Nəticə isə bu idi ki, Ukrayna ilə bağlı xəbərlərdə mövqələri öyrənilmiş respondentlərin 80% hakimiyyətin əleyhdarlarıdır. Ən çox da keçmiş boksçu Vitali Kliçkonun müsahibələrinə yer ayrılıb. Əslində isə o, əsas müxalifət liderlərindən biridir. Beləliklə, media tərəfsiz xəbər çatdırmayıb. Alman dalğasının bu dəyərləndirməsi təsadüfi deyil. Çünki bu ölkədə daxil olmaqla qərb mediası bir qayda olaraq tərəf tutur. Özlərindəki problemləri görməzlikdən gəlir, şərqdə baş verənləri isə bir neçə dəfə şişirdərək təqdim edir. Bunun örnəklərindən biri kimi Liviya, ondan öncə Misirdə baş verənləri göstərmək olar. Xatırlayırsınızsa, bu ölkələrdə küçə hərəkatları başlarkən qərb mediası iddia edirdi ki, həmin ölkə rəhbərlərinin xarici banklarda milyardlarla dollar oğurluq pulu var. Bir növ xalqı inandırmağa çalışırdılar ki, Hüsnü Mübarək, Muammar Qəddafi kimi diktatorlar devriləndən sonra həmin milyardlar xalqa qaytarılacaq. Amma diktatorlar devrildi, ölkələr əvvəlkindən də pis duruma düşdü və oğurluq milyardlar məsələsi təsdiqini tapmadı. Bunu nahaqdan xatırlatmadı. Bu yaxınlarda elə qərb mediası Avropa Komissiyasının yeni prezidenti Jean-Claude Juncker'in korrupsiyaya bulaşması barədə də məlumat yaydı. Amma bir neçə günün içində bu xəbərlər arxa plana keçdi. Yəni, heç bir qərb mediası Avropa xalqlarını küçələrə çıxıb korrupsiyoner Juncker'ə etiraz etməyə çağırmadı. Halbuki Misir, Liviya, Ukrayna məsələlərində elə həmin media ərəbləri qızışdırmaqda əsas rolu oynamışdı. Müsəlmanların həyatına az dəyər verilir. Döyüş xəttində hansısa qeyri-müsəlman öldürüləndə qərb mediası daha çox haray salır. Nəinki Fələstin, İraq, Livan kimi ölkələrdə davamlı olaraq müsəlmanlar öldürüldükdə. Qərb mediasının belə yanaşması yeni deyil. Uzun illərdir ki, bu media burnunun ucunda baş verənləri görməzdən gəlir, yaxud üstü örtülü xəsisliklə təqdim edir. Halbuki, elə ABŞ başda olmaqla bu ölkələrdə də inqilab üçün səbəb sayılacaq kifayət qədər olaylar yaşanmaqdadır. Belə örnəklər sırasında ötən il Almaniyanın Frankfurt şəhərində Avropa Mərkəzi Bankına kütləvi etirazları göstərmək olar. Amma maraqlısı o idi ki, Frankfurt olayları qərb mediasında sıradan bir xəbər kimi keçdi. Halbuki, Frankfurtda polis etirazçılara qarşı zorakı davranmış, hətta deputatlar həbs olunmuşdu. Eyni davranış bu il ərzində ABŞ-ın Ferguson şəhərində ayrı-ayrı vaxtlarda 5 qara dərili gəncin polis tərəfindən öldürülməsində də özünü göstərir. Demək olar ki, az qala hər həftə bu şəhərdə insanlar polis özbaşınalığına və cəzasızlığa etiraz aksiyaları keçirir. Hər dəfə də bu aksiyalar zorakılıqla dağıdılır, insanlar döyülür, yaralanır. Amma ABŞ və onun ardınca sürünən qərb mediası bu olaylara demək olar ki, yer ayırmır. Polisin zorakılığını nümayiş etdirən video görüntülər gizlədilir.
Fransa ve Belçika'da bugünlerde baş vermiş etiraz aksiyaları da zorakılıqla dağıdıldı. Yaralananlar ve saxlanılanlar oldu. Lakin her iki aksiya ile bağlı Qərb mediasının yaydığı görüntülerde polis zorakılığına yer verilmedi. Ancak ve ancak aksiya iştirakçılarının asayiş keşikçilerini daşqalaq etmesi görüntüleri yayıldı. Bütün bunları deməkdə məqsədim odur ki, Qərbdəki aparıcı media qurumları təmsil etdikləri ölkələrin siyasi hakimiyyətlərinin sifarişlərini yerinə yetirir. Hadisələr ABŞ, Qərb dairələrinin məqsəd və mənafilərinə uyğun təqdim olunur. Ən uzaq ölkədə ən adi küçə insidenti belə bəzən bu media tərəfindən elə təqdim edilir ki, sanki müharibədir. Amma özlərinin tam da gözlərinin önündə baş verən olaylar haqqında susurlar. Yaxud da yerli hakimiyyətlərin tərəfini tutaraq xəbər hazırlayırlar. Qərb mediasının bu ikili yanaşmasını beynəlxalq insan haqları təşkilatlarında da müşahidə etmək artıq adi hala çevrilib. Gecəniz xeyrə qalsın.